Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Xəbər verdiyimiz kimi, əmək pensiyalarının orta aylıq məbləğinin 2024-cü ildə 483 manat olacağı proqnozlaşdırılır. Bunu Milli Məclisin plenar iclasında Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev Dövlət Sosial Müdafiə Fondunun 2024-cü il büdcəsi haqqında qanun layihəsinin müzakirəsi zamanı deyib. O, digər növ pensiyaların da artımına diqqət çəkib, iclasda 2024-cü il üçün yaşayış minimumu haqqında qanun layihəsi oxunuşda müzakirəyə çıxarılaraq qəbul edilib. Layihədə gələn il üçün yaşayış minimumu ölkə üzrə 270 manat, əmək qabiliyyətli əhali üçün 287 manat, pensiyaçılar üçün 222 manat. Uşaqlar üçün 235 manat məbləğində müəyyən olunub. Növbəti ilin büdcə müzakirəsi zamanı isə Millət Vəkili Vüqar İskəndərov istismar müddəti 10 ildən artıq olan avtomobillərin utilizasiya məsələsindən danışıb. Millət Vəkili deyib ki, növbəti ildən utilizasiya proqramına start veriləcəyi gözlənilir. Millət Vəkili Əziz Ələkbərov alimlərin maaşlarının az olmasına diqqət çəkib. O, bildirib ki,